Avfonun inzibati binasında icra komitəsinin növbəti iclası keçirilib. İclasda futbolçu Azərbaycan milli komandasının baş məğləhcisi Cəngiy Dibyazı tərəfindən Avro 2024-ün seçmə mərhələsi çərçivəsində Avstriya və İsveç kollektivlərinə qarşı keçirilən oyunlarla bağlı ətraflı hesabat təqdim olunub. Hesabat dinlənildikdən sonra icra komitəsinin üzvləri tərəfindən uğursuz nəticələrlə əlaqədar baş məğləhciyə iradlar səsləndirilib. Hər iki maçın ciddi təhlil olunmasının, yol verilən səhflərin gələcək qarşılaşmalarda təkrarlanmamasının vacibliyi bildirilib. Eyni zamanda qeyd olunub ki, Millinin heyətinə cəlb olunan futbolçuların oyunlara daha məsuliyyətlə yanaşması, görüşlərə hazırlıq və maçlar zamanı vətənpərvərlik hisslərinin yüksək olması və klubların da bu prosesdə qarşılıqlı əməkdaşlıq şəraitində fəaliyyət göstərməsi vacibdir. İcra komitəsinin üzvü, Azərbaycan Futbol Federasiyasının prezidenti Zaur Axundov rəhbərliyi etdiyi qurumun fəaliyyəti barədə qısa məlumat verib, futsal üzrə milli komandanın heyətinin komplektləşdirilməsi və ölkə çempionatı ilə əlaqədar təkliflər səsləndirib. İcrasın sonunda klublar komitəsi tərəfindən icra komitəsinə ünvanlanan təkliflər barədə məlumat verilib. Müvafiq təkliflərə yaxın günlərdə münasibət bildiriləcəyi qeyd olunub.